Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyi tenderin qalibini açıqlayıb. Fed Az xəbər verir ki, Bakı Şəhər İcra Hakimiyyəti paytaxtda yaşıllıq sahələrindən lazımi olan əkin materialları, toxumlar, gübrə və dərman preparatlarının satın alınması tenderində iştirak edən iddiaçıların qiymət təkliflərini qiymətləndirib. Açıq tenderin qalibi fiziki şəxs Arzu Bəhlul qızı İsmailov olmuşdur. Bakı Şəhər İcra Hakimiyyəti qalib şəxsə 930 min manat ödəyəcək. Onu da bildiririk ki, Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyində olan Abadlaşdırma və Park Bağ Təsərrüfatının İnkişafı Departamentinin Yaşıllaşdırma Təsərrüfatı Birliyinin Bakı şəhərində yaşıllıq sahələrinə agrotexnik qulluqda istifadə olunan ləvazimatların, mexanizmlərin və alətlərin satın alması üzrə 23.10.2020-ci il tarixdə keçirdiyi tenderin qalibi Tam Qrup Məhdud Məhsuliyyətli Cəmiyyəti olub və tərəflər arasında 254.293 manat 89 qəpik məbləğində satın alma müqaviləsi də bağlanıb. Elan olunmuş tenderin əsas şərtlər toplusunda göstərildiyinə görə MMC Abadlaşdırma və Park Bağ Təsərrüfatının İnkişafı Departamentinin Yaşıllaşdırma Təsərrüfatı Birliyinə 25 ədəd ot biçən almalı idi. Qeyd edək ki, Abadlaşdırma və Park Bağ Təsərrüfatının İnkişafı Departamentinin Yaşıllaşdırma Təsərrüfatı Birliyinin 14.04.2020-ci il tarixdə elan etdiyi tenderdə də yaşıllıq sahələrinə qulluq üçün bağ ləvazimatları və mexanizmlərin satın alınması üzrə keçirilib və Progress xüsusi firması ilə 49.866 manat məbləğində müqavilə bağlanmışdır. Görsənən odur ki, birlik tərəfindən bir neçə ərzində yaşıllıq sahələrinə qulluq üçün bağ ləvazimatları və mexanizmlərinin satın alınmasına 304.160 manat vəsait ayrılıb. Amma apardığımız araşdırmalara görə Bakı Şəhər İcra Hakimiyyətinin tabeliyində olan Abadlaşdırma və Park Bağ Təsərrüfatının İnkişaf Departamentinin Yaşıllaşdırma Təsərrüfatı Birliyi ötən ildə də yaşıllıq sahələrinə qulluq üçün bağ ləvazimatları və mexanizmlərinin satın alınması üzrə bir tenderdə keçirmişdir. Bu tenderin nəticəsi 11.10.2019-cu il tarixdə elan olunub və Ximexpress 2000 firması ilə yaşıllıq sahələri üçün tələb olunan əkin materiallarının satın alınması üçün 2 milyon 870 min 751 manat məbləğində müqavilə bağlanıb. Ximexpress 2000 firması ilə 08.10.2019-cu il tarixində bağlanmış başqa bir müqaviləyə görə firma Abadlaşdırma və Park Bağ Təsərrüfatının İnkişafı Departamentinin Yaşıllaşdırma Təsərrüfatı Birliyinə 226 min 397 manat məbləğində gübrə almalı olub. Aktual info orqun əldə etdiyi məlumata görə Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov ötən il fevralında Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin baş direktoru Vaqif Novruzovu işdən çıxarmışdı. Eldar Əzizovun müvafiq əmri ilə Elşən Məmmədzadə Yaşıllaşdırma Təsərrüfatı Birliyinin baş direktoru təyin edilmişdir. Əldə etdiyimiz məlumata görə Elşən Məmmədzadə keçmiş direktordan fərqli olaraq bu vəzifəyə sıradan biri olaraq təyin edilib. Bu təyinatla verilən məlumatlara görə Eldar Əzizov birliyə tam nəzarət etmək və gizlin işlərini həyata keçirmək məqsədi güdüb. Belə ki, birlik son bir ildə yaşıllıq sahələrinə qulluq üçün bağ ləvazimatları və mexanizmlərinin satın alınmasına 3 milyon 174 min 911 manatdan çox vəsait ayırıb. Yuxarıda qeyd etdiyimiz kimi bu məbləğin 2 milyon 870 min 751 manatı ötən ilin oktyabrında ayrılıb. Cəmi bir neçə ildən sonra yaşıllıq sahələrinə qulluq üçün bağ ləvazimatları və mexanizmlərinin əkin materiallarının satın alınmasına 254 min 293 manat dövlət vəsaitinin ayrılması nə dərəcədə həqiqətə uyğun bir haldır. Bu qiymətlər reallığı əks etdirmir. Bağ təsərrüfatına qulluq etmək üçün lazım olan avadanlıqlar nələrdir? Təəssüf ki, tenderin əsas şərtlər toplusunda alınan malların siyahısı göstərilməyib. Amma bizim bildiyimizə görə, bağ təsərrüfatına qulluq etmək üçün tələb olunan avadanlıqlar üçün 3 milyon manat həddindən artıqdır. Qeyd edək ki, Abadlaşdırma və Park Təsərrüfatının İnkişafı Departamentinin Yaşıllaşdırma Təsərrüfatı Birliyinin qalib elan etdiyi MMC-lərin hamısı Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizova yaxınlığı ilə tanınırlar. Eldar Əzizov hələ Sumqayıt Şəhər İcra Hakimiyyətinin başçısı olarkən, burada keçirilən tenderlərin böyük əksəriyyətinin qalibi Ximexpress 2000 firması olub. Eldar Əzizovun Bakı Şəhər İcra Hakimiyyətinin başçısı təyin olunmasından sonra bu firmanın indi də burada qalib olması üzərində zənnimcə baş sındırmağa dəyməz. Tam Qrup Məhdud Məsuliyyətli Cəmiyyətinin rəhbəri də çox güman ki, Eldar Əzizova yaxın olan şəxslərdəndir. 2016-cı ildə dövlət qeydiyyatına alınmış, nizamnamə kapitalı cəmi 10 manat olan MMC-nin qanuni təmsilçisi Ələkbərov Azər Avtandiloğludur. MMC-nin analoji işlərdə təcrübəsinin olub-olmaması barədə məlumatların olmaması onu bugünə qədər də heç bir tenderin iştirakçısı olmadığından görsənir.
Bu isə satın almaları haqqında qanunun tələblərinin pozulması deməkdir. Qeyd edək ki, yaşıllıq sahələrinə qulluq üçün bağ ləvazimatları və mexanizmlərinin əkin materiallarının satın alınması üçün ayrılmış dövlət vəsaitlərindən Bakı Şəhər İcra Hakimiyyətinin başçısı olaraq Eldar Əzizova nə qədər atqat verildiyi bəlli olmasa da, Yaşıllaşdırma Təsərrüfatı Birliyinin direktoru Elşən Məmmədzadənin həyatına yeniliklər gətirdiyi artıq bəllidir. Əldə etdiyimiz ən son məlumatlara görə bir neçə gün əvvəl Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov Yaşıllaşdırma Təsərrüfatı Birliyinin direktoru Elşən Məmmədzadəni tutduğu vəzifədən kənarlaşdıraraq özünə daha yaxın şəxslərdən olan İcra Hakimiyyətində maliyyə sektorunda çalışmış Həsrət adlı bir şəxsi təyin etdirib. Qarşı tərəf kimi adları çəkilən şəxs və qurumların da mövqeyini dinləməyə, dərc etməyə hazırıq.